Xahiş edirəm, sufizm və ya sufilik və bir də irfana çatmaq nə deməkdir? Xahiş edirəm, bu barədə məlumat verərdiniz. Allah razı olsun. Sufizm, sufilik, irfana çatmaq nədir? Zaman zaman biz sual-cavab məclislərimizdə bu barədə danışırıq. Sufilik haqqında danışırıq, təsəvvüf haqqında danışırıq. Və əgər qayıdıb bizim köhnə videolara baxsaz, güman edirəm ki, yetərincə məlumat taparsınız. Amma yenə də bu barədə biraz danışmaqda bir sakıncası yoxdur deyə düşünürəm və sizin sualınıza qısa yığcam cavab verməyə çalışacaq. Baxın əzizlər, sufizm, sufilik yeni bir termin deyil. Və yaxud bu hamının dediyi kimi demirəm, bugün yaygın görüş olaraq, hər yerdə tirajlanaraq, hər yerdə təbliğ olunaraq sufizm bir bidət deyildir. Bunu bəri başdan bilmək lazımdır. Yəni, mən işin mahiyyətindən danışıram. Sufizm, təsəvvüf, bu kökü bidət olan bir şey deyil. Hədis-i şərifdə məşhur bir hədis-i şərifdir. Rəsulullah sallallahu aleyhi və səlləm həmişə bu zaman-zaman biz bu hədis-i şərifə qayıdırıq. Artıq güman edirəm ki, siz də bunu əzbərləmiş olmalısınız. Cibril hədisində Cəbrail aleyhissalam Rəsulullah sallallahu aleyhi və səlləmdən üç şey soruşur. İman nədir? İslam nədir? İhsan nədir? İhsan nədir? Və hədisi şərh edən ulamamız hamısı buradakı bu ihsan məsələsini istər buna təsəvvüfdir, istər buna zühddir, istər buna ruhi tərbiyədir. Adlandırmaq önəmli deyil. Mahiyyət eynidir. İstər istəməz mahiyyətdəki yeşillik bunun adlarının fərqliliyini aradan qaldırır. İhsan insanın daxili xəstəlikləri, günahlarını daxili günahlar, yəni insanın varlığı üç hissədən ibarət, belə deyim. İmanı var, əməli var, bir də daxili əməli var. Batinu zəm dər bu nərəblər. Batinu zəm. Yəni, bir insanın etiqadı var. Mən müsəlmanam, Allaha inanıram, onun Rəsul Peyğəmbər Muhammed sallallahu aleyhi ve səlləm ən sonuncu Peyğəmbərdir. Quran onun kitab yətirdiyi kitabdır. Ahirət var, ölüm var. Bu etiqaddır. Bu imandır. Namaz qılmalıyam, oruç tutmalıyam, maddi imkanım əl verirsə zəkat verməliyəm, eləcə də imkanını varsa yol amindirsə həccə getməliyəm. Bunlar İslamdır. Bir də üçüncü bir sahə var ki, bu sahə haqqında bir şey olmalıdır və ən önəmli sahə odur. Bəli, ən əsas məsələ, ən önəmli sahə odur, üçüncüdür. Mən bunu bir dəfə demişəm, təkrar eləməkdə bir problem yoxdur. İslam üç ayaqlı sac ayağı üzərində durur. İslam, etiqad, insanın həyatı üç ayaqlı sac ayağı üzərində durur. İslam, iman, ihsan. Bunun üçündən biri olmasa, yıxlar, naqis olar, kamil olmaz. Ona görə Cəbrail əleyhissalam son gəlişində Rəsulullah sallallahu aleyhi və səlləmdən bunları soruşur. Və Rəsulullah da nə deyir? İnnəhu Cibril ətəkum yuallimukum dinəkum. Həqiqətən o gələn Cəbrail əleyhissalam idi. Sizə dininizi öyrətməyə gəlmişdi. Bu ihsan dediyimiz şey dinin öyrənilməsi vacib olan, dinin öyrənilməsə olmazsa olmazı olan bir hissəsidir. Nədir o? İnsan dediyi, bayaq da dediyi, üç hissədən ibarət, ikisini izah elədik. Bir də insanın daxilində bir şeylər var ki, onun da çox böyük təsir var insan həyatına. Buna batinu zəm dərərə bilər, daxili günah, kibir, təkəbbürlənmək, həsəd, paxıllıq, ucub, özünü bəyənmək, xudbinlik, riya, nəmimə, saxtakarlıq və yaxud bu kimi digər şeylər, daxili günahlar. Zahirdə adam 15 vaxt namazını qılır, iman, etiqadı hamısı səhihdir, heç bir problemi yoxdur. Yəni, bir insan tam əhli sünnət üzrədir, etiqadı, imanı səhihdir, etiqadı səhihdir, etiqadında bidətə və yaxud küfrə düşürəcək bir nöqtə yoxdur. İslamı sapasağlandır, namazını qılır, orucunu tutur,
zekatını verir, həccini eləyib, haram yemir, zina eləmir, içki içmir, qumar oynamır vs. Şəriətin də qoymuş olduğu xəttlə gedir. Amma digər ki, paxıldır. Bir müsəlmanın, bir insanoğlunun əlində olan nemətə paxıllanır. Əlindən getməsini istəyir. Paxıldır. Və yaxud xəsisdir. Əlində olan imkandan bir başqasına sərf eləməyi sevmir. Və yaxud sərf eləmir. Və yaxud ucubu var. Öz-özünü bəyənir. Danışığını bəyənir. Oturuşunu, duruşunu bəyənir. Yəni, hərəkətini bəyənir. Nə bilim, özünü bəyənir. Ucubu var. Bu hal nəyə aiddir? Nə İslam şəriətində açıq, zahiri şəriət deyil, zahiri hökmlərdə. Kibirli adama 10 kötə vurun və yaxud yoxdur belə bir şey. Bəs bu necə həll edilməlidir? Və kibir də yaxşı bir şey deyil. Allah subhanahu ta'ala özünə aid bir sifətdir bu. İstiqbar, yəni günah, ya böyük günahlardan biridir. Və həsəd. Allah subhanahu ta'ala ayəti kərimədə paxılın paxıllığı tutan anda onun şərindən Allaha sığınıram deyə qullarına dua etməyi öyrədir. Və bir müsəlman insan olaraq, bəşər olaraq bunun daxilində, qəlbində belə bir problem varsa bu necə həll olunacaq? Bax, təsəvvüf dediyimiz, sufizm dediyimiz, sufilik dediyimiz mövzu bu sahə ilə məşğuldur. Bu kimi məsələlərin islahınla, sağalmasınla məşğuldur. Onun aradan getməsinlə məşğuldur. Səhabələrdən sufi var idi mi? Nə bilim, tabiindən sufilər var idi mi? Var idi. Var idi. Səhabələrin Rəsulullah sallallahu aleyhi və səlləm kimi mükəmməl bir mürşidi var idi. Həm etiqadı öyrədirdi, həm şəriəti öyrədirdi, həm də ihsanı öyrədirdi, təsəvvüfü öyrədirdi, zühdü öyrədirdi. Və sahabələr də belə idilər. Və onların o mal, ən adi bir misal çəkəcəm sizə. Həzrət Ömər radiyallahu anhu gəlir deyir, bu Ceyş-ül Usra dediyimiz qoşuna hazırlıq gelir. Gəlir öz-özünə düşünür ki, yaxşı əlmə fürsət düşüb, biraz da əlim tutubdur, imkanım da var. Rəsulullah sallallahu aleyhi ve sellem də nəfəqə toplayır orduya. Bu dəfə mən Əbu Bəkir keçməliyəm. Xeyirdə təavu, burada problem yoxdur. Bu dəfə mən Əbu Bəkir keçməliyəm deyir. Tamam. Düşünür. Bu qərarı verir ki, mən əlimdə olanın yarısını Rəsulullah sallallahu aleyhi ve sellemi infaq edəcəm. Orduya infaq edəcəm. Və gəlir, ya Rəsulallah, bu məndən bir belə orduya infaq. Ömər nə qədər gətirmirsən, deyir ki, əlimdə olanın yarısını gətirdim ya Rəsulallah. Tamam, gözəl, Allah razı olsun filan. Qəbul edir Rəsulullah sallallahu aleyhi ve sellem. Və Həzrəti Əbu Bəkirdən soruşur. Ya Əbu Bəkir, sən nə gətirdin? Deyir, ya Rəsulallah, əlimdə olan hər şeyi gətirdim. Əlimdə olan hər şeyi gətirdim. Bəs geridə nə saxladın? Allah və Rəsulunu saxladım, deyir ya Rəsulallah. Və Həzrəti Ömər deyir ki, orada mən başa düşdüm ki, mən Əbu Bəkiri keçə bilməyəcəyim heç vaxt. Hər zaman o ki, mən nədir? Baxın, qardaşlar, Həzrəti Ömərdə mal sevgisi, əlində bir mal saxlama sevgisi hələ var. Ona görə yarısını əlində saxlayır. Amma Həzrəti Əbu Bəkir onu keçib. Həzrəti Əbu Bəkirdə mal sevgisi yoxdur. Hamısını verir. Bunu mən niyə misal çəkdim? Bunu misal çəkdim ona görə ki, səhabənin arasında belə o daxili məsələlərdə təfavüt var idi. Biri çox irəli getmişdi, biri biraz irəli getmişdi. Və bunu Rəsulullah tərbiyə edirdi, bunu Rəsulullah yetişdirdi səhabələri. Və niyə mən burada Həzrət Ömər'i misal çəkdim, onu da misal çəkdim, izah edəcək. Bir gün gəlir, deyir, ya Rəsulullah, vallahi,
Atam, anam, kardeş, kohum, kim var yeryüzünde? Hamısı bir tərəfə, sən bir tərəfə, səni elə sevirəm. Digər ki, özümdən artıq sevə bilmirəm. Yəni, özümü səndən artıq sevirəm. Və biraz keçir aradan. Deyir ya Resulallah, indi səndən, yəni özümdən səni daha çox sevdim. Yəni artıq səni özümdən də çox sevdim ya Resulallah. Artıq səni özümdən də çox sevdim ya Resulallah. Və Resulullah sallallahu aleyhi ve sellem deyir ki, el-ane ya Ömer, el-ane. İndi ya Ömer, indi. İndi mükemmelleşti. Özünü sevmek dedik, danıştık. Hazreti Ebu Bekir, Ömer, Allah ona razı olsun. Hamısını terk edip, her şeyi terk edip Resulullah'ı daha çok sevir. Ama özünden çok sevebilmiyor. Özüne bir üstünlük verir. Sonra Resulullah'ın söhbetinin bereketinden, duasından Allah bilir. Ya Resulallah artık indi özümü seni özümden çok sevdim. Bu an sen artık özümden çok sevdiğimi hissedelim diye. Yani gel ben o inşaf getti. Resulullah sallallahu aleyhi ve sellem onun kalbini irşad eledi. Ve Resulullah'ı özünden çok sevdi. Yani artık o kalbindeki, dahilindeki özünü sevme hissi sıfırlandı. Bunu Resulullah ediyor. Sonra bir zaman geldi sahabenin dövründe. Hazreti Ebu Bekir kimi, Hazreti Ali kimi, ile Hazreti Ömer'in özü kimi, Abdullah ibn Mesud kimi, diğer bu kimi yetkin sahabeler, muhteleşmiş sahabeler insanlara bunu öğretirdiler. Onlar mükemmel şekilde öğretirdiler. Üçü öğretirdiler. Tabi'in hemçinin onu kimi. Tabi'in alimin hamısı sufi, hamısı tasavvuf ehliydi. Ve bunlardan birinin misalını seçeceğim size. İbrahim İbni Ethem deyilen o meşhur müheddisti. Hadis rivayet edeyim. Alimdi. Dinin her sahasında söz sahibidir. Ve bu insan bir emirin oğludur. Emri var elinin altında. Hakimiyet var. Atasının malı mülkü var. Bir sahanın emridir Belk'te. Khorasan'da. Bundan imtina eləyir. Neçəsi bundan imtina eləyə bilər? Və bundan imtina eləyir, yəni öz nəfsini tərbiyə baxımından, o ruhi tərbiyə dediyimiz, nəfsi tərbiyə dediyimiz, sufizm dediyimiz şeylər bunlardır. Hə, sonra zaman zaman artıq irəli gedib her şeyden önce bütün ilgi hak tesevvüf şeyhleri bunların hamısının dediği bir söz var. Kur'an ve sünneni bilmeden, şeriatte mükemmel olmadan tarikata dahil olunmaz, tarikat yoluna geçilmez. İman var, tamam. İman düzeldi, itikat düzeldi. Ondan sonra şeriatı yaşayacaksan, şeriatte bir noksan bırakmayacaksan, ondan sonra sen ruhi terbiye geçeceksen. Niye? Çünkü tertip belədir. Ve bu ruhi terbiyeyle meşgul olmak da sufizmin işidir. Ve ilk defa bunu çok kadim alimlerden biriydi. Suhreverdi diye bir alim var. Avariful Maarif diye bir kitap yazıyor. Orada izah edilir. Zöhd hayatını, dünyanı sevmemek ama dünyadan da kopmamak. Ve Geylani Hazretleri, Abdülkadir Geylani Hazretleri, Resulullah sallallahu aleyhi ve sellemin soyundan gelen bir insandır. Yani Seyyid'di. Resulullah'ın soyundan gelen bir insandır Abdülkadir Geylani Hazretleri. Resulullah'ın soyundan gelen bir insan bid'etle meşgul olar mı? Bu düşünülecek bir şeydir. Ve bu insan tesavvuf hakkında bile değil. Oğluna nasihat edilir. Ya bu ne ya? Tır ilallahi bi cenahin el Kur'an ve sünne. Oğlum Allah'a taraf iki kanatla uç. Kur'an ve sünne kanadıyla. Her şeyde olduğu için insanlar burada da zaman zaman pozuluklar, tehrifler olup bu mümkündür. Var. Etikat babımızda.
batil bidət tariqətlər, əqidələr olmayıb mı? Nə qədər olub? 70-dən çox. Fıqhı məzhəblərdə, yəni şəriətdə batil hökmlər, səhif hökmlər, dinin əleyhinə olan hökmlər, dindən olmayan hökmlər verilməyibdir. Verilibdir. Eyni ilə də, əziz qardaşlar, bu ruhi tərbiyə, təsəvvüf, sufizm dediyimiz sahədə də batillər var. Bidətlər var, çoxdur da. Amma bu o demək deyil ki, sufizm kökündən pozulmadı. Sufizm kökündən bidət, ümumiyyətlə sufizm, təsəvvüf, sufizm, ruhi tərbiyə bu şeylərlə məşğul olmaq olmaz. Boşdur, olmaz bu, xətalı sözdür. Xətalı sözdür. Hər üçü, etiqad, şəriət, təsəvvüf. Bunlar, dedim kimi, İslamın üç ayağıdır. Biri yıxılsa, o birisi ikisi də yıxılır. Biri kamil olmasa, o birisi ikisində kamillik, gözəllik axtarma. Bu ruhi tərbiyədir. Bu xulqun, əxlaqın, ədəbin yetişməsi, gözəlləşməsidir. O cür qaldı irfana. İrfan da həmin o sufi elmini, sufiliyi bilmək, elmi əsaslarını bilmək və artıq insanın yetkinləşir, kamilləşir, o paxıllıqdır, dediyim kimi həsəddir, nədir, sümüşdikdir, özünü bəyənməkdir, riyadır, göstərişdir. Bu kimi şeylərdən artıq ruhu, bədəni, canı təmizləyib kamilləşməkdir. İrfan budur. Hə, bugün irfan adında, irfan adında çox şeylər var. Məclislər var, nə bilim, mətbuat orqanları var, filan var. Adı irfandır. Amma içində həqiqi irfan var mı? Bu başqa mövzudur artıq. O artıq başqa mövzudur.